Hal-hazırda Şəmkir rayonu Keçil kəndindəyik. Bugün FETÖ mənsubundan olan Kapitan Qəhrəmanov Ruslan Mehmanoğlunun anım günüdür. Bizlər də Tovuz Turan şəhid ailələri birliyi olaraq gəlmişik bugün şəhidimizin ziyarətinə. Allah ruhunu şad etsin, Allah doğmalarına səbir versin. Bugün biz də özümüzə borc bildik. Şəhidimizin ziyarətinə gələk. Ruhun şad olsun, qəhrəman qardaşımız. Allah doğmalarına səbir versin. Şəhid qardaşımız Ruslan Mehmanoğlu, niyyət edirəm sənin ruhuna. Cəm ziyarəti qəcələn vurdaşların hər birinin tərəfindən, şəhid ailələrinin tərəfindən, öz valideynlərinin, balalarının, ailənin tərəfindən niyyət edirəm ruhuna, üçüncü günü yalsın sırasından bir neçayı oxuyacağım, ruhuna atlaşıracağım. Haqqını bizə halal elə şəhid. Allah məqamınızı daha da uzay eləsin inşallah. Əllu billəki mənə şeytani rəcim. بسم الله الرحمن الرحيم. ياسين والقرآن الحكيم إنك لمن المرسلين على صراط مستقيم تنزل العزيز الرحيم لتنذر قوما ما انذر آباؤهم فهم غافلون لقد حق القول على أكثرهم فهم لا يؤمنون Şəhidlərimizin ruhuna rəhmə Allahu və mən yəqral surətil mübarəkəti Fatihə məssələbəti Allahümə sələdə Muhammedin və Ali Muhammed Bismillahirrahmanirrahim Elhamdülillahi Rabbil aləmin Ər-Rahmanir-Rahim Maliki yevmiddin İyyəke na'budu və İyyəke nəstəin İhdinas sirəltəl müstəqim sirəltəl ləzîn ənəmtə əleykum ğeyrül məğdûbi əleykum vələ dəlin Bismillahirrahmanirrahim Qul huvəllahu vəhədəllahu səməd Ləm yəlid və ləm yəulad və ləm yəkulləh kufuvən əhəd Allahümə səllə lə Muhammedin və alə Muhammed İlə rəhmətullah, Allah rəhmət eləsin inşallah, Allah məqamını daha da uca eləsin, haqqını bizə halal elə qardaş, Allah ruhunuzu şad eləsin, Allah cəmiyyən şəhidlərimizin məqamlarını uca eləsin, valideynlərin əzlərinə, doğmalarını ailəsinə səbir ata eləsin, Allah cəmiyyən ölənlərimizi də qəni-qən rəhmət eləsin, Allah sizlərdən də razı olsun. Bizə keçilik əlinə, Tovuz rayonunun şəhidə ailələr istimai beləyir. Üzvləri və şəhid valideynləri də gəliblər. Çox minnətdarım hər birinə. Allah bütün cəmi şəhidlərinizə onları rəhmət eləsin. Məkanları uzun olsun. Amin. Çox sağ olun. Ermənlər. Allah canınızı sağ eləsin. Allah razı olsun. Buyurun. Allah razı olsun. Allah. Cəmi şəhidlərimizə ruhun şad eləsin. Yəni sizin, biz nə etsək də belə, yəni gəlməyimiz nədir ki, biz nə etsək də belə sizlərin hesab borcundan çıxa biləsin. Yəni, bir gücümüz yoxdur ki, biz sizin borcunuzdan çıxaq. O cümlədə Allah, siz də, siz özünüz də şəhid qardaşsınız. Bəli, amma siz bir atasınız. Yəni, mən nə çəkirəmsə, siz məndən daha çox əziyyətlər çəkirsiniz. Siz bir atasınız. Allah cəmi şəhidlərimizin ruhunu Şəhidlər bizim hamımızın qürurumuz, baş tacımızdır. Yəni, o özünü tanıyan, özünə hörmət edən əsr Azərbaycanlıların inam yeridir, güvən yeridir. Allah cəmi şəhidlərimizin ruhunu şad eləsin. Bu günləri biz düşünəndə ki, bizim anamızı, bacımızı, torpağımızı, bəli, önəmlidir, hər şey önəmlidir. Amma gəlin bu tərəfdən düşünək ki, bu günləri bizim anamızı, bacımızı qoruyan oğlandan qucur oğlanlardırsə, əgər şəhidlərimiz isə, canlı qazilərimiz isə, canlı şəhidlərimiz isə, biz onlara borcluyuq hər zaman. Allah ruhunu şad eləsin cəmi şəhidlərimizin. Qazilərimiz hansı? Şəhidləri, görən gözləri, danışan dillər. Canlı şəhidlər, bəli.
Allah hər birinizdən razı olsun. Şəhidlərin şahidi sayılır ki, çünki onlar şəhadətə ucalan zaman qazi qardaşlarımız onları görübdü, onların yanında olubdu. Yəni o Quran-ı Kərimlə götürsə, indi mən dindar deyiləm, amma cənnət cəhənnəm məsələsi ki var, orada şəhidlərimizin də yəni şahidliyi olacaq qazilərimizə ki, onlar hansı vəziyyətdə, hansı sür yaralandılar, onlar qazi oldular. Şahid deyiləcəklər. Bəli, onda da şəhidlərimiz həmən qazilərimizə şahid deyiləcəklər. Necə ki, bugünkü günü qazilərimiz onların şəhadətinin şahididir ki, onlar bu cür qəhrəmanlıqdan şəhid oldular. Onlar bu cür vətənpərvərlikdən şəhid oldular. Onun kimi də şəhidlərimiz onlara şahidi deyiləcək. Məhsən. Allah ruhunu şad edəsin. Amin. Biz hər zaman 24 saat sizin qulluğunuzdayıq. Mən həmiş olun, izləyirəmişim, görürüm. Allah sizi var edəsin. İzləyirəm, sağ olun. Çox sağ olun. Bunun şəhid olunur, mən mənəsində. Şəhid atasın. Gəl, nəzir əbdim, keçin, bəyər gəlin. Sonra sənə. Soymayın, heç nə soymayın, gəl. Gəl, keçin. Bunlar hamısı ilə Şəmkə şəhid atalarıdır. Qoy gəlsin, çox olaq, gəlində, fanlılar oldu, gəlində qoyasın. Şəmkə şəhid atalarıdır. Allah rəhmət eləsin cəmi şəhidlərimizə. Məkanları cənnətdir tədbiri bu Quran-ı Kərimdə belə bildirilir. Allah onlara batinlərinə səbir versin. Nəhayət bu gün bütün torpaqlarımızda, bütün Azərbaycanda bilirik, Azərbaycan bayrağı dalğalanmaqdadır. Bunu biz şəhidlərimizin qanı, canı hesabını əldə etdik. Allah onlara rəhmət eləsin, batinlərinə səbir. Gələcək övladlara, gələcək nəsillərə onların qorduqlarını qoruyub saxlamağı nəsib eləsin inşallah. Amin. İnşallah. Azizik, şəhidlərimiz qarşısında söz deməyə çox çəkməyəm. Dəyərli hüzumlə anırıq şəhidlərimizi. Nə qədər bu xalq var, bu dövlət var, şəhidlərimiz yaşayacaq. Onların haqqında dastanlar, rəvayətlər, nağıllar. İnşallah gələcək nəsillərimiz üçün iz qoyub getdilər şəhidlərimiz. Allah rəhmət eləsin şəhidlərimizə. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Mən öz növbəmdə bu şəhid atışımə Toluz rayonunun İgid qəhrəmanlarından olan Nəsib Əgərməkdən təqsəyir. Bütün şəhidlərimizin ruhu şad, məqamlarımıza olsun. Məhz bugün bizim burada toplaşmağımız, bugün bizim burada azad nəfəs almağımız məhz bu şəhidlərin hesablarıdır. Çünki bu şəhidlər bizim qeyrətimiz, bizim namusumuz, bizim vicdanımız, bizim baş tacımızdır. Bugünkü gündə məhz bu şəhidlərin yerləri ziyarətgaha çevrilməlidir. Çünki biz bugün bunları ziyarət etmiriksə, gələcək nəsil heç bir örnək götürməz, heç bir şəhidini ziyarət etməz. Və gələcək nəsillərin bunları ziyarət etməsi üçün məktəblərdə onların əhval ruhiyyəsini və şəhidlərin ruhu ilə qidalandırmaq lazımdır. Ki onlar gələcəkdə bu şəhidlərini unutmasınlar. Həmişə ziyarət yerinə çevirsinlər. Həmişə yadda saxlasınlar. Çünki bu şəhidlər elə bir şəhidlərdir ki, neçə yüzyıllardan bəri Allah-ı gedən torpaqların alınmasında öz ailəsini, anasını, bacısını, hətta belə evladını kənar edərək torpağı və fəni bayrağı seçdilər. Bir daha bütün şəhid ailələrinə səbir dövdüm diliyirəm, onlara can sağlığı diliyirəm. Allah sağla bizim şəhidlərimizin yerini cənnət, ruhlarını şad, məqamlarını üzələsin.
Allah bütün şehitlerimizi rahmet eylesin. Ruslan dolamızın da yeri cennet olsun, məqam hoca olsun. Bir yol seçdiniz dönməmək üçün. Allahın qisməti belə imiş qardaş. Siz candan keçdiniz bu vətən üçün. Şəhid adı sizə yaraşdı qardaş. Nifrildi baxışlarınız, qanlı şəkillərdə naxışlarınız. Güllərə qərq oldu baş daşlarınız. Namusu, qeyrəti, naçəm şəhidlər. Asta basın o torpağa. Orada şəhid nəfəsi var. Qan qarışmış o palçıqda. Sönmüş şəhid nəfəsi var. Qurban olum yavaş gəzin, o dağlarda, o daşlarda, qara şallı bir ananın dağlar boyda yarası var. Qurban olum ana torpaq, bəş qucaqla sən balamı, güllə dəymiş şəhidimin evdə körpə balası var. Ruhu idrimlarda şimşəklərdədir, Qarabağda əsən küləklərdədir, arzusu, ümidi, ürəklərdədir, çox matəm saxlama şəhid anası. Sən ağlama, acın ana, sən gör kimin anasısan, Erməniyə qanı duran, Ruslanımın anasısan. Allah ruhunu şad eləsin, şəhid qardaşımız. Allah atanıza, ananıza, səbrinizi versin. Cəmi qəhrəman şəhidlərimizin ruhu şad olsun, məkanı cənnət olsun. Bizlər də bugün Tovuzdurun şəhid ailələri birliyi adından gəldik şəhidimizin ziyarətində olduq. Özümüzə borc bildik bugün şəhidlərimizin ziyarətində olmağa. Allah ruhunu şad eləsin, Allah doğmalarına səbir versin.